İlahi, mənə qismət elə ki, iki əlimin ikisini də insanlara xeyir çatdırmaq üçün açıq elə. Yəni iki əlimlə insanlara xeyir çatdırım və mənim bu xeyrimi minnətdən uzaq elə. Sən mənə qismət elə, sən lütf elə ki, mən camaata xeyir çatdırım. Allah gərək insana nəsib eləyə ki, insandan kiməsə xeyir gəlsin. Bu hər yoldan keçənə qismət olmur. Adam var, nə qədər imkanı var, o imkanını bir manatını xeyir işdə sərf eləyə bilmir. Ancaq harama sərf eləyir, özünə sərf eləyir, elə bil ki, yolu bağlıdır. Heç vaxt heç kəsin yadına düşmür ki, gedim buna deyim nəsə. Heç vaxtı bir xeyir işə vasitə ola bilmir. Bu elə bilirsiniz, özünün öz əlindədir. Əlbəttə öz əlindədir. Amma bu nəsə eləyib ki, Allah xeyrin qapısını bunun üzünə bağlayıb. Bunun pulu var, amma bərəkəti yoxdur ömrünün. Nəyisə var, əlində nəsə var, amma ömrünün bərəkəti yoxdur. Allah gərək bir adama qismət eləyə. Bir hacətini birinin yerinə yetirəndə şükür səcdəsi elə ki, İlahi, nə yaxşı məni seçdin bu iş üçün. Bu hər kişiyə, hər insana qismət olan şeydir ki, xeyrə vasitə olsun. Allahdan istəyir. Deyir, sən mənə qismət elə. Sən qismət eləməsən, mən nə qədər çalışsam heç kəsə məndən xeyir gəlməz. İnsan